Futbolda vaxtaşırı önəmli maçlar, turnirlər üçün xüsusi oyunlar açılə bilər. Bunlar liqa, turnir, çempionatları, qrup finalistləri ola biləcəyi kimi, önəmli bir maç üçün açılmış olan ilk golu kim vurar, hansı oyunçu gol atar, ilk golun zaman aralığı kimi də oyunlar ola bilər. Bu oyunların hər biri üçün fərqli kod təqdim olunur. Bunlardan biri oyun ya da maç üçün verilmiş olan kod, digəri isə edəcəyiniz seçim üçün verilən koddur. Məsələn, 052 xüsusi oyun koduna sahib olan Real Madrid-Barselona matçında ilk golu Barselonadan Messi vuracağını təxmin edirsiniz. O zaman Real Madrid-Barselona matçı üçün verilən 052 xüsusi oyun kodunu maç kodu bölümündə, Messi üçün verilmiş 0304 kodunu isə maç kodunun dərhal altında yer alan bölmədə ilk iki rəqəminin üst sətirdə, son iki rəqəminin alt sətirdə yer alacağı şəkildə işarələməlisiniz.